Yanırım,
Her taraftan güneş boğuyor. Aşık gören göz gider mi yuhuya? Sadık de hezin hezin okuya. Belki name hanım, günay hanım dirseler dincele. Oh,
olun. Teşekkür ederim. Ben çok beğendim. Konaklarımızı bura davet edirik. Her ikisinin ürəyində ürək döyüntüləri artıb. Kim qalib gəlib? Səbirə mi? Sadik mi? Sadik mi? Səbirə mi? Yəni ki, beyninizdə bu suallar var. Sən istəyərin hansı qalib olsun, Nalə? Mən istəyərdim ki, xanım qalib olsun. Bu, yəni mən... bu, xanım xanımın tərəfini saxlayır da, baxmayaraq ki, yəni burada Sadik daha yaxşı azdı, filandı. Necə? Məni təkiləmişsiniz deyə. Görün siz nə qədərsiz. Bir dəstə sizə burada. Biz sizdən azıq. Bax beləcə, artıq səs faizlərini elan eləyəkmi? Qalib kimdir görəsən? Sadiq yoxsa Səbirə? Efrə gəlsin səs faizləri. Və artıq səs faizləri var. Beləliklə, Səbirə 29%, Sadiq 71, 72, 71%. Təbrik edirik. Sadiq qalib oldu, təbrik edirik.